Salam değerli dostlar, abituriyentler, şagirdler. Sizlere dəstək məqsədli video izahlarımız devam edir. Ve bugün size 18. əsr Azerbaycan tarixine ait müqavilələrin kısa video izahını təqdim edəcəm. Salam değerli dostlar, abituriyentler, şagirdler, hamınızı salamlayırıq. Demek biz artık bir neçə qrupda online derslerimize başlamışıq. Sizə online derslerimiz necə keçirilir o haqda məlumat vermək istəyirəm. Əvvəlcə müəyyən bir qruplar yaradılır və həmin qruplara saytımızda olan video izahlar və test izahları təqdim edilir. Həftədə iki dəfə olmaqla yeni mövzular davamlı sürətdə abituriyentlərə, müdavimlərə təqdim edilir. Üç əsas məsələ var. Bir, video izaha diqqətlə qulaq asmaq lazımdır. Testin izahını əvvəl işləmək, sonra testin izahına da qulaq asmaq lazımdır. Həmçinin orada PDF şəklində sual-cavablardan da istifadə etmək olar. Bunları davamlı etsəniz, siz daha çox uğur qazana biləcəksiniz. Və siz də onlayn dərslərimizə qoşulmaq istəyirsinizsə, aşağıdakı nömrələrə müraciət etmək kifayət edir. Hamınızı MB Akademiyada gözləyirik. 18-ci əsr Azərbaycan tarixinə aid hansı müqavilələr var idi? Deməli, 1723-cü ildə Peterburq müqaviləsi. 1724-cü ildə İstanbul müqaviləsi. 1727-ci ildə Nabur müqaviləsi. 1732-ci ildə iki müqavilə idi. Biri Rəşd idi, o birisi də Kirmanşah. Kirmanşah. 1733-də Bağdat müqaviləsi. 1735-ci ildə isə Gəncə müqaviləsi imzalandı. Deməli, 1723 Peterburq müqaviləsi Rusiya ilə Səfəvi arasındaydı. 1724 İstanbul müqaviləsi Rusiya ilə Osmanlı arasındaydı. 1727 Nabur müqaviləsi də Rusiya ilə Osmanlı arasındaydı. 32-ci il Rəş müqaviləsi Rusiya ilə Səfəv arasındadır. 32-ci il Kirmanşah müqaviləsi isə Rusiya ilə, yox, Səfəvilərlə Osmanlılar arasındadır. Bağdat müqaviləsi də Səfəvilərlə Osmanlılar arasındaydı. Gəncə müqaviləsi isə Rusiya ilə Səfəvi arasında imzalanmışdı. Və bu müqavilələr nəticəsində Azərbaycan sərhədləri bu və ya digər şəkildə dəyişmişdi. İndi isə başlayaq Peterburq müqaviləsindən. Deməli, 1723 Peterburq müqaviləsinə görə Peterburq Dərbənddən Gilana qədər Xəzəryanı vilayət Rusiyaya keçdi. Yerdə qalan ərazi isə Səfəvilərdə qaldı. Və burada Rus çarı Səfəvi şahına vəd edirdi ki, Səfəvi öz hakimiyyətini bərpa etməsi üçün kömək edəcək. Lakin Şah II. Təhmasib bu müqaviləni, Peterburq müqaviləsini təsdiq etmədi. Növbəti sual, deməli, 1724 İstanbul müqaviləsi. 1724 İstanbul müqaviləsi imzalanıb Rusiya ilə Osmanlı arasında. Deməli, bu müqaviləyə görə yenə Rusiya, Osmanlı İmperiyası Rusiyanın həmin bu Xəzəryanı bölgələrdə ağalığını tanıdı. Yerdə qalan ərazi isə, bu ərazi isə keçdi Osmanlı dövlətinə. Və beləliklə 1724-cü ildə Azərbaycan ərazisi Rusiya ilə Osmanlı arasında bölüşdürülmüş oldu. Digər bir müqavilə 1727 Nabur müqaviləsi. Həmin bu Nabur müqaviləsinə görə, deməli bu da imzalanıb Rusiya ilə Osmanlı arasında. Bu müqavilənin şərtinə görə, deməli, sərhədlər müəyyənləşdirildi və bundan əlavə, yəni sərhədlərin dəqiqləşdirilməsi haqqında müqavilə idi. Bundan başqa Quba, Təngə, Salyan bu ərazilər hamısı Rusiyaya keçməli idi. Və beləliklə Rusiya Xəzəryanı vilayətlərdə öz ərazisini biraz daha genişləndirmiş oldu. Digər bir sual, deməli, müqavilə 1732-ci il Rəşd
müqaviləsi idi. Rəşd müqaviləsi imzalanıb Rusiya ilə Səfəvi arasında. Deməli, birinci Pyotrun ölümündən sonra Xəzəryana vilayətləri əldə saxlamaq Rusiya üçün artıq böyük xərc tələb edirdi. Ona görə də bu vəziyyətdən çıxmaq üçün Səfəvilər də razılığa gəldilər. Və bu müqaviləyə görə Kür çayından cənubdakı bu Xəzəryanı vilayətlər Səfəvilərə qaytarıldı. Səfəvilər Xəzəryanı vilayətlərdə Rus tacirlərinə, yəni güzəşli məqsədlər, yəni güzəşlər edəcəkdilər və vəd edirdilər ki, Səfəvilər Osmanlıları Xəzəryanı vilayətlərə buraxmayacaqlar. Və bu da Səfəvi ilə Rusiya arasında müqavilə imzalanmış oldu. Digər bir müqavilə isə 1732-ci ildə Kirmanşah müqaviləsidir. Kirmanşah müqaviləsi imzalanmışdı Şah Təhmasibin dövründə. Və Şah II Təhmasib bu müqaviləni imzalamışdı, lakin elə bu müqavilə də onun hakimiyyətdən getməsinə səbəb oldu. Digər müqavilə 1733-cü ildə Bağdat müqaviləsi oldu. Aha. Bağdat müqaviləsinin şərtlərinə görə Osmanlılar son 10 ildə tutduqları bütün torpaqların hamısını Səfəvilərə qaytardı. Yəni 10 ildə. Bu da 1723-1733. Bu illər əhatə edir. Yəni bu ildə olan müqavilə torpaqların hamısını geri qaytardılar. Digər bir müqavilə isə 1735-ci il Gəncə müqaviləsi idi. Həmin bu Gəncə müqaviləsinə görə ruslar bütün Terekdən cənuba bütün Xəzəryanı vilayətlərinin hamısını Səfəvilərə qaytardılar. Çünki Gəncə müqaviləsi imzalanıb Rusiya ilə Səfəv arasında və ruslar Xəzəryanı vilayətləri qaytardılar Səfəvilərə. Xatırladaq ki, Rəş müqaviləsində Kürdən cənub qaytarılmışdı. Deməli, Gəncədə isə Terekdən cənuba həmin bu yerdə qalan ərazi də Səfəvilərə qaytarıldı. Burada indi bəzi oxşar cəhətlər var, gəlin onlara da bir diqqət eləyək. Hansı da oxşar cəhətlər? Deməli, Peterburq müqaviləsi, Rəşd müqaviləsi, bir də Gəncə. Hər üç müqavilənin oxşar cəhəti ondan ibarətdir ki, bunlar imzalanıb Rusiya ilə Səfəvi arasında. Fərqi ondan ibarətdir ki, Peterburqda, yenə deyir, Dərbənddən Gilana qədər Xəzəryanı vilayət ruslara keçib, Rəşdə isə Kürdən cənub bir qaytarıldı, Gəncədə də ki, bütün hamısı yenidən Səfəvilərə qaytarıldı. Digər müqavilələrə baxaq, deməli, Kirmanşah və Bağdat müqavilələri. Kirmanşah və Bağdat müqavilələri hər ikisi imzalanıb Səfəvilərlə Osmanlı arasında. Səfəvi ilə Osmanlı arasında imzalanmışdır. Kirmanşah müqaviləsində dedik ki, bir sıra əraziləri deməli Səfəvilər itirdi. İrəvan, Gəncə, Şamaxı, Şirvanı, amma Bağdatda isə 10 ildə tutduğu torpaqların hamısını geri qaytarmalı idi Osmanlılar. Digər bir oxşar cəhət də gələ bilər. Hansı da oxşar cəhət? Rəşd Bağdat və Gəncə. Bu hər üçü müqavilənin oxşar cəhəti nədir? Hər üçü imzalanıb Nadir xan tərəfindən. Nadir xan. Düzdür, həmin dövrdə Səfəvilərdə Şah 3-cü Abbas hakimiyyətdə idi. Lakin Nadir xan Şahın adından imzalanmışdır bu müqavilələri. Çünki həmin dövrdə Səfəvi dövlətini elə faktik olaraq Nadir xan idarə edirdi. Rəş, Bağdat, Gəncə, demə, hər üçün Nadir xan imzaladı və hər üçün müqaviləyə görə ərazilər Səfəvilərə geri qaytarılırdı. 1724 İstanbul 1727 Nabur. Hər iki müqavilənin oxşar cəhəti ondan ibarətdir ki, hər iki müqavilə Rusiya ilə Osmanlı arasında imzalanıb, və Azərbaycan torpaqları Rusiya ilə Osmanlı arasında bölüşdürülüb.
Dəyərli dostlar, abituriyentlər, şagirdlər, bununla da 18-ci əsr Azərbaycan tarixinə aid olan müqavilələrin video izahı başa çatdı. Belə izahların davamlı olmasını istəyirsinizsə, aşağıdakı nömrələrə müraciət etməyi və qeydiyyat etməyi yaddan çıxarmayın. Sağ olun, salamat qalın.